Bakı Tennis Akademiyasında keçirilən Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunmuş dövlət qurumları arasında ikinci mini futbol turnirinin finalında Fövqəladə Hallar Nazirliyinin və Ədliyyə Nazirliyinin kollektivləri üz-üzə gəlib. Gərgin və maraqlı mübarizə şəraitində keçən oyunun sonunda rəqibini 2-1 hesabı ilə məğlub edən Ədliyyə komandası turnirin qalibi olub. Bildirək ki, bürünc medallar uğrunda maçda isə Daxili İşlər Nazirliyinin komandası Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən olan futbolçuları 5-0 hesabı ilə üstələyib. Qarşılaşmalardan sonra yarışın mükafatlandırma mərasimi baş tutub və ilk 4 yerin sahiblərinə medallar təqdim edilib. Tədbirdə Gənclər və İdman Naziri Fərid Qayıbov, Mavini Marina Vasilyeva, Nazirliyinin İdman Şöbəsinin müdiri Elnur Məmmədov, AFFA-nın baş katibi Sərxan Hacıyev, Azərbaycan Mini Futbol Federasiyasının prezidenti Orxan Məmmədov, Fövqəladə Hallar Nazirliyi katibliyinin rəisi Hikmət Səmədov və Bakı Tennis Akademiyasının direktoru Mehman Qocayev iştirak ediblər. Yarışın ən yaxşı oyuncusu Anar İskəndərov, ən məhsuldar futbolçusu İsmət Ələsgərov, ən yaxşı qapçısı Ələddin Cəlalova xüsusi mükafatlar verilib. Sonda qalib komanda Ədliyyə Nazirliyinə Çempionluq Kuboku təqdim olunub. Jurnalistlərə açıqlama verən Gənclər və İdman Naziri Fərid Qayıbov turnir barədə fikirlərini açıqlayıb. Artıq ikinci dəfədir bu turnir təşkil olunur. Bilirsiniz ki, Ulu Öndərin xatirəsinə həsr olmuşdur bu dövlət qurumları arasında yarış və mən ilk öncə bütün dövlət qurumlarına, iştiraklarına görə təşəkkür bildirirəm. Doğrudan da kifayət qədər komandalar vardır və il ərzində hər tur oyunlar keçilir hər həftə və nəhayət biz final oyuna çatdıq. Burada Fövqəladə Hallar Nazirliyi komandası artıq ikinci ildir ki, finala yüksəliblər. Ötən il çempion olmuşdular. Maraqlı mübarizəni izlədik. Çox gərgin və çox doğrudan da maraqlı mübarizə idi. Ardınca Ədliyyə Nazirliyinin komandasının rəhbəri Əflatun Məmmədov və kapitanı Ruslan Vəliyev qələbə ilə bağlı təəssüratlarını bölüşüblər. Bu günlərim Ulu Öndər Heydər Əliyevin əziz xatirəsinə həsr olunmuş mini futbol yarışının keçirilməsinin final oyunu idi. Final oyununda təbii ki, bugün siz də iştirak elədiniz. Ədliyyə Nazirliyinə Fövqəladə Hallar Nazirliyinin komandası görüşdü və bizim komandamız Ədliyyə Nazirliyinin komandası 2-1 qələbə ilə birinci yeri tutdu. Bu mini futbol turnirinin başlanması noyabr ayının 25-nə təsadüf edir. Həqiqətən də noyabr ayının 25-dən bugünə dək may ayının 9-una kimi bütün 52 dövlət qurumları arasında yarış keçirildi. Biz çox şadıq ki, ümumi liderimizə həsr olunmuş bu turnirdə iştirak elədik və nazirliyimizi yüksək səviyyədə təmsil elədik. Yəni ən əvvəl Cənab Nazirimizə, Cənab Nazir müavinimizə, Əflatun müəllimə, Nofəl müəllimə təşəkkürümüzü bildiririk, bizə dəstək oldular. Bu gözəl bir turnirdir. Yəni bu turniri təşkil edən dərin minnətdarlığımızı bildiririk. Bu belə turnirlər Azərbaycan idmanına yüksək töhfə verir və biz öz nazirliyimiz adından daim belə turnirlərdə iştirak etməyə hazırıq. Qeyd edək ki, dövlət qurumları arasında ikinci mini futbol turnirində 52 komanda mübarizə aparır.